Salam değerli izleyicilerimiz. Sadə paketlarında 4 figurla yığılan damı sizə tanış eləmək istəyirəm. Baxın, gördüyünüz kimi bir dənə frontonumuz burada. Bir dənə frontonumuz arxa hissədə. Evin 90 dərəcə kəsişməsində belə bir bucaqlar salıblar. Bu da bir figurdur. Evin dərəcəsi 30 dərəcə ilə yığılır. Yanara sıxıntımız 20 sant olacaq. Dəmir karnizlərlə işlənəcək. Üstü metal serpinç olacaq. Tam qanunlu şəkildə hidroizolyasiya ilə işlənəcək. Avropada işlənilən damlar kimi. Bu ortadakı gördüyümüz dirəklərdə çıxacaq. Mansard olmasa da mansard tipli, yəni içində rahatçılıqla gəzmək üçün, içində rahatçılıqla nəyisə yığmaq üçün bir dam yığacaq Allahın köməkliyini. Yenə yanları beton içindən beton salar sağ olsun. Boltları buraxıb, belə məftilər buraxıb. Üzlüqlü məftilər biraz çox qalındır. Nəyə görə? Sərt yanmış məftil sıxılanda qırılır. Həm də bunu sıxanda bu dalğalar düzəlmir. Ona görə bunu üçlü məftildən istifadə eləsələr daha yaxşı olar. Üzlüklər bu atılıb, ona görə də bağlayacaq keçsin. Bu atılmasa da olardı, tək o boltlar da əvəz edir bunların arası. Damımızın eni 12, uzunluğu 12.80-dir. Bel trimizin hissəsi isə 80 sm düşür. Evin küncləri tam 45 dərəcəyə yığılıb. Hər şey qaydası ilə, qanunu ilə hazırlanır. Gəl yaxından bizdən çıxıb dağı göstərək. Bax, belə bir fronton sıxıntı o hissədə olacaq, balkonun üstüdür. Yanların paraleliyinə fikir verin, diqqətli. Eyni uzaqları hər yerdə gözləmiş. İçində də ardısa 6 metrə yarımın 6 metrə yarıma boşluğumuz qalacaq, onu da gələcəkdə otaq kimi, əl damı kimi istifadə edə bilərlər. Sağ olun, sağ olun. Sizlərə qanuni izolyasiyanın vurulma qaydasını göstərəcəm. Qanuni izolyasiya iki variantda vurulur. Biri reykanın altından, bu günləri Azərbaycanda üstünlük verilir reykanın altından vurulma. Yəni bu atmanın üzərindən çəkilir, üstündən üçün ona vurulur. Reyka vurulur üzərinə. Amma Avropa standartlarında belə deyil. Avropa standartlarında bu şəkildə vurulur. Navalça vurulur. Navalçadan sonra atliva işlənilir. Atlivanın üstünə iki tərəfli skoç işləndikdən sonra hidroizolyasiya çəkilir. Hidroizolyasiya çəkildikdən sonra 4-ün 4-də hidroizolyasiyanın üzərindən atma istiqamətində, yəni atma belə vurulubsa, atma istiqamətində atmanın üstündən 4-ün 4-də reykalar vurulur. Ağızdan boşluq qalsın deyə. Yəni bu boşluq nəyə qalır? Buradan hava sirkulyasiya edib gələcək damar örtüyünün altına, yuxarıdan da çıxmalıdır. Yəni bu şəkildə üzərindən 3-ün 10-anı vurub, damımızı yığıb, Avropa standartlarına uyğun ev sahibinə təhvil verəcək. Artıq aktivamız çəkilib, başlayırıq izolyasiya. Dəyərli izləyicilərimiz, deməli, iki tərəfli skoçu izolyasiya vurulandan sonra, bax, bir tərəfini soyuduq, yapışdırdıq. Əvvəlcədən açsaq izolyasiyanın düzlüyünü götürə bilməzsiniz, yapışacaq. Yəni biz özümüz o səhvləri eləyə praktikadan keçirmişik də bunu. Və bu şəkildə izolyasiya yapışdıqdan sonra soya-soya gedirsən. Bu şəkildə də kontur reykamızı, məsələn, 1.50 deyil. Götürürük 1.35-ə kontur reykan. Birinci sıranı belə vururuq. Ustalar var ki, indi hamısını vurur, çıxır sonra idi. O biraz təhlükəlidir. Bu daha rahat, daha ürəyə batandır. 1.35-dən reykalarımızı vurduq. İndi yuxarı reykanı, məsəl üçün, çəkəcəyik oradan. 1.5-dən yuxarı reykamızı vuracaq. Üstündə reykanı durub rahat işləyəcək. Daha bizə çətin olmayacaq. Belə dəyərli izləyicilərimiz, izolyasiyamızı çəkdik. 1 metr 35 santadan kontur reykalarımızı, 5x5 reykalarımızı vurduq. 5x5 reyka vurulandan sonra, baxın burada xəttimiz var. 1 metrə 4 santı navalçanın içindən bura qədər olan xətti. Bir dənə də 1 metrə 4 santı digər künçdən çəkirik. İpimizi çəkdik. Bunu maliyyəri ipi ilə də iz qoya bilərsiniz. Biz karandaşla qoyuruq. İpin altını xəttiyə xəttiyə. Sonra da reykamızı 1 metrə 4 santı, bax. Bu gördüyümüz xətt yuxarıda qalmaq şərti ilə reyka bu hissədə oturur, vura-vura gedirik. İnşallah ki, ayaqdan setkamızı vuracaq, atlivamızı vuracaq, başlayacaq damar örtüyünü. Bu şəkildə 1 metr 35 santı reykalarımızı vurduqdan sonra 1 metrə 4 santıdan ipimizi çəkirik. İpi nəyə görə çəkirik? Çəkirik ki, reykamız düz getsin. Bir sıra reyka düz gedəndən sonra qalanır ki, şablonla işləyəcəyik. Çalışın ipdən çox istifadə edin. İp, yəni göz nə qədər iti olsa da ip qədər düz ola bilməz.
bu şəkildə rezalyasiyamız çəkildi. Reykanı başlayacaq. Xətt məsəl üçün var. Görürsünüz burada xətt var. Xətt qalacaq reykanın üstündə. Reykanı buradan vuracaq üçün ona alarım. Ayaq hissədən də gördüyünüz o boşluq ki var. O boşluğu bir dənə də üçün ona buradan vuracaq üstündən. Setkanı üçün onanın üstüyle vurup gedəcəyik. Ayaq hissəsində aşağıdan atlıya bərkidəcəyik. Yuxarıdan da reykaya. Həmin boşluq setka nə üçündür? Həm qar girməsin qışda içəri. Həm də nə bilim quşdur, həşəratlardır, kərtənkələrdir, girirlər. Yəni bəziləri fikirləşir ki, həşərat kərtənkələ damın başında nə edir? Damın içindən ilan çıxan vaxtını görmüşük. Baxın, iplə olanda reyka belə üstü səsinə baxın. Necə iynə kimi gedir. Altına fikir vermirin. Əsas çünki ölçünü üstdən götürə-götürə. Bundan bu birisi reyka götürə-götürə gedirsiniz. Taxtanın altında əyriliyi ola bilər, 1.9, 1.10 ola bilər. Əsas üstü ilə götürün ki, sonra ölçüləriniz qaçmasın. Hələlik bu qədər, gələn videolarımızda görüşənədək. Sağ olun. Ay Vəli usta, nə iş görürsən? O setka nədir vurursan oraya eləncinə? Setka vurulur ki, şirin altından nəsə içəri daxil olmasın. Və deyirlər ki, bu izolyasiyadır, dam örtüyünün altından vurulmalıdır ki, damın tərini çəksin özünə. Dünənləri bir izləyicimiz yazır ki, usta deyir, bunu səhv vurursa, ha? Deyir, bu reykanın üzərindən vurulmalıdır ki, şifer tərriyəndə tərri çəksin özünə. Elə bir salfet qazandı bu. Bax, dəyərli izləyicilər, bu gördüyünüz setka aşağıdakı boşluqdan səri havanın daxil olub, sirkulyasiyanı yaratması üçündür. Yəni buradan daxil olan hava kanyokun altından inşallah ki çıxacaq. Deyirlər ki bu membranı da ora vurmaq düzgün deyil. Membran vurularkən membranın hər birinin ortasından 30 santıdan bir 150'li mismarla və ya bir 7'li sverloyla deşiklər aça-aça qalxmaq lazımdır ki yuxarı o sirkulyasiya köməkləsin. Və əlavə də 100 kvadrat dama istehsalçı zavod deyir ki bir ədəd dımaxot bəs eləyir. Belə, dəyərli izləyicilər, izləmədə qalın, xeyirli məlumatlarımız çox olacaq.